deməli uzun illərdir ki pensiya alırdım, özümdə onurğadan bir də başdan əməliyyat olmuşam. Maliyyə getdim, vuruldu, imtina gəldi ki, getməliyim, ona da imkan yoxdur. 300 manat maaşla 5 baş ailəyəm. Kanalımıza Şirvan şəhər sakini Vüsal Ağayev müraciət edərək bildirir ki, o uzun illər öncə başından və onurğasından əməliyyat olunub və bunun üçün də ona ikinci qrup əlillik təyin edilib. Əlavə edir ki, müvafiq sənədləri toplayıb həkim komissiyasından keçsə də, ona hər dəfəsində imtina gəlib. İndi isə yenidən həkim komissiyasına getmək üçün maddi vəsaitinin olmadığını deyir. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyindən və aidiyyatı qurumlardan ona köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidir. Mən deməli, uzun illərdir ki, pensiya alırdım. Özümdə onurğadan bir də başdan əməliyyat olmuşam. Deməli, başımda şutda var. Deməli, ona görə pensiya alırdım. Neçənci qrup? İkinci qrup olaraq pensiya alırdım. Sonra deməli, keçən ilin iyul ayından pensiya dayandı. O da belə oldu ki, müayinə vaxtı idi. Ona görə pensiya müayinəyə getdim. Vuruldu, imtina gəldi. Dedi, əlavə müayinəyə ehtiyac var. İkinci dəfə müayinəni də oldum. Deməli, Respublikanskadan müayinə olundum. Bir də Zəfəran klinikasında MRT-dən keçdim. Onurğadan. Onu da verdim. Yenə vuruldu. İndi də imtina gəlib. EMG müayinəsi əskidir. Bu barədə. İndi ona da o da getməyə, Bakıya getməliyim. Ona da imkan yoxdur. 300 manat maaşla 5 baş ailəyəm. Bilmirəm, onları dolandım, yoxsa öz işimi dalıcan gedim. Xahiş edirəm ilk növbədə prezidentimizdən, İlham Əliyevdən, cənab İlham Əliyevdən. İkinci növbədə də Əlillər Bərpa Mərkəzindən ki, mənim işimə baxılsın. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə Ağayev Vüsal Səmədoğlunun əlilliyinin qiymətləndirilməsi tibb müəssisəsi tərəfindən elektron sistemə daxil edilmiş göndəriş əsasında aparılıb. Müəyyən edilib ki, göndərişdə vətəndaşın ekspertiza üçün əhəmiyyətli olan göstərici qeyd edilməyib. Həmçinin müalicə müddəti də yetərli deyil. Bu səbəbdən də ona 23 fevral 2022-ci il tarixində elektron sistem üzərindən imtina qərarı verilib. Buna baxmayaraq, vətəndaş Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində əyani müayinəyə dəvət olunacaq və qanunvericiliyə uyğun olaraq qiymətləndiriləcək deyə Tural Qurbanov qeyd edib.